Mirzə Ələkbər Sabir, Bəxtəvər şeiri. Oğlumuz Ayxan sənəm bir yekə pəlvan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Durmuş idim küçədə, bir də nə gördüm həman ağrısını aldığım feyzi gəlir lap piyan. Çatçaq vurub bir qoca sahili qusturdu qan, gözlərinə döndüyüm sanki bir aslan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Sən öləsən qoy hələ olsun əməlli cavan, 15-ə çatsın yaşı, cürətin etsin əyan. Bir qoçu olsun bu kim, aləmə salsın fəğan, hər kəs ona söyləsin, Rüstəmi dastan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Yaxşı olub mən bunun bəxtini çöndərmədim. Bir para pis işlərə fikrini döndərmədim. Qonşumuzun oğlu tək məktəbə göndərmədim. Doğrusu məktəb demək guşəyi zindan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Məktəbə getsəydi bu böyle qalırdı məgər? Dərs ilə olmazdımı bir alagic dəngəsər? Axşamacan mırt heyvərəli əl-həzər, məktəbə məxsus olan hərzəvü hədyan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Həm də olurdu uşaq dərs ilə bəd etiqad, məzhəbə rəxnə vurub dinə salırdı fəsad. Dininə, ayininə etməz idi etiqad. Oğlumuzun şükür kim zatı müsəlman imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan imiş. Nəslimiz insan imiş, elmi ədəb qan imiş, baisi xizlan imiş. Doğrudan Ayxan sənəm, can sənə qurban sənəm, nəslimiz insan imiş. Mirzə Ələkbər Sabir, Bəxtəvər şeiri. Oğlumuz Ayxan sənəm bir yekə pəlvan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlan.